Mərhum energetika naziri Natiq Əliyevlə vida mərasimi keçirilib. Bakı Mədəniyyət Mərkəzində baş tutan mərasim Quran oxunması ilə başlayıb. Mərasimdə dövlət və hökumət nümayəndələri, mərhumun ailə üzvləri, ictimai-siyasi xadimlər, deputatlar və tanınmış iş adamları iştirak ediblər. Mərasimdə çıxış edən Milli Məclisin sədri müavini Vali Hələskərov Natiq Əliyevin həyat və fəaliyyəti barədə məlumat verib və deyib ki, Natiq Əliyev hər kəsin qəlbində xalqına, dövlətinə şərəf və xidmət etmiş şəxs kimi qalacaq. Onun əsri müqaviləsi, Bakı-Tiblisi-Ceyhan, Bakı-Tiblisi-Ərzurum neft-qaz kəmərləri və digər nəhəng layihələrin həyata keçirilməsində mühüm rol oynadığını qeyd edib. Onunla ayrılıq tək ailəsi üçün yox, onu tanıyan hər bir kəs üçün çox ağır və kədərlidir. Natiq Əliyevin oğlu Fərhad Əliyev isə atası haqqında xatirələrini bölüşərək deyib ki, Natiq Əliyev həm də gözəl ata və ailə başçısı idi. O, atasının xatirəsini əziz tutaraq vida mərasiminə qatılanlara da minnətdarlığını bildirib. Bu kədərli günümüzdə bizim də birlikdə olduğunuza görə bir daha sizə təşəkkür edirəm. Allah rəhmət eləsin. Vida mərasiminin ardından Natiq Əliyevin cənazəsi 2-ci fərqli xiyabana gətirilərək torpağa tapşırılıb. Mərasimdə iştirak edən Dövlət Neft Şirkətinin vitse-prezidenti Xoşbəxt Yusifzadə də Natiq Əliyevlə bağlı xatirələrini bölüşüb. O, mərhumun həmişə Azərbaycanın maraqları uğrunda çalışdığını bildirib. O, operatordan gəldi, nazir oldu. Gör, nə boyda dəyişiklik oldu. Amma onda dəyişilməyən bir şey vardısa, o da onun sadəliyi. Böyüklə böyük idi, kiçiklə kiçik idi. Ona görə o da bunu, o sözlər var, ya, dedi ki, bəşər daim sadəlik sevər, insan sadəliklə enməz yüksələr. Elə ola bilsin ki, onun sadəliyi də onun yüksəlməsinə kömək elədi. Bu, Azərbaycanın xeyri onun üçün ən böyük amil idi. Və bütün danışıqlarda, əlbəttə o bütün sirləri açmırdı, amma mən hiss edirdim ki, Azərbaycan maraqları onun üçün ən vacib. Qeyd edək ki, ötən həftənin sonu ürəyində problemlər yaranan nazir Mərkəzi Neftçilər Xəstəxanasına yerləşdirilib. Daha sonra isə müalicəsini davam etdirmək üçün Türkiyəyə aparılıb. Natiq Əliyev iyunun 8-də İstanbulda müalicə aldığı xəstəxanada vəfat edib.